Çempionatın əvvəllərində yersiz xalçıları belə deyim oldu. Komandamız yaxşı oyunculardan yığılıb həqiqətən. Sadəcə olaraq bəxtsizlik belə deyim. Bəxtsizliklə yəni vacib xallar itirdik. Bugünkü oyun bərdə də rəqibimiz Xəzər komandası idi. Çox yaxşı bir komandadır. Məncə yəni bugün biz daha üstün oynasaq da futbol bəxti yəni bizim yanımızda deyildi. Çox momentlər itirdik, yəni çox qol vəziyyəti yaratdıq, vura bilmədik, bitirə bilmədik. Rəqib bunlardan istifadə elədi, maksimum yararlandı. 3 xal götürdülər, təbrik edirəm rəqib komandanı. Çalışacaq bundan sonra maksimum dərəcədə xalları toplayaq, itirdiyimiz xalları geri qaytaraq. İnşallah bundan sonra daha yaxşı olacaq. Komanda oyuncusu olaraq komandada hansı yerdə zəif, yəni çatışmamaq? Bugün bizdə qapısı belə deyim problemi var. Bugün də qapısı müəyyən limit səbəbinə görə oyunda iştirak edə bilmədi. Məncə yəni bu da bizim məğlubiyyətimizə səbəb olan amillərdən biri idi. Mən deyərdim bəlkə ən vacib amil idi. Yəni qapısı deyərdim. Belə hər mövqeyə yəni oyunçularımız var, yaxşı oyunçularımız var. Bundan sonra inşallah ki daha yaxşı olacaq, inanırıq.